Hər vaxtınız xeyir olsun YouTube kanal izleyicilerim. Sizi salamlayıram kanalımıza. Hoş gelmişsiniz. Kanalımızı izlemeyi ve bize abone olmayı unutmayın. Sabunçu rayonu Zabrat 1 qəsəbəsində 118 nömrəli marşrutun stankasında yerleşen 2 sot yarım torpaq sahəsində 3 otaqlı həyət evi saşa çıxıb. Təmirlidir. Həyət tam ehtiyacdan döşənmişdir. Əkin üçün yer qoyulub. Suyu, qazı, işığı daimidir. Podvalıdır. 8 yaşın üstündə dikilmişdir. Kürsüdür. Balkonu da evin. Həyatını tam sizə göstereyim. Evi sizə təqdim edim. Kalidor. Zal yerleşir sitağda. Evin zalıdır. 110 kvadrat metrdən ibarətdir bu ev. Başda sağda bir yataq otağı yerleşir. Ən büyük otaqdır. Ölçüləri normaldır. Dairəvi şəkildə qoşalaşan dikilmişdir. İkinci yataq otağıdır. Otaqları superdir. Yəni çox geniş. Rahat, həm də gün işığı düşür bu evə, əsas da odur. Bütün otaqları gün işığı düşür. Sanitar qovşağı evin içərisində yerləşir. Evin qiyməti 55 min manatdır. Real alıcı indirim olunacaqdır. Mətbəx, evin mətbəxidir. Si sistemi bu evde kombidir. Her şeraiti var. Qiymet 55 min manatdır. Real alıcı indirim olunacaqdır. Çok münasib qiymetedir. Bu qiymete iri ev, həm iki sot yarım üstünde torpaqla bir yerde yani tapılmır. Normal yerde yerleşir. 118 nömrəli marşrut keçir evin yaxınlığından. Marketler, dükanlar, her şey var. Her bir şeraiti var. Təcili satılır. Evin sənədləri də qaydasındadır. Kanalımdan, YouTube kanalımdan gələn müştərimə çox yaxşı indirim olunacaq. Təcili satılır. Kim alsa Allah xeyrin versin. Bizi izləməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm.